Salamlayıram hər birinizi. Keçən dəfə görüşümüzdə qeyd elədik ki, incəsənətin tarixi, incəsənət əsərlərinin təhlili, incəsənət onun növləri, yaranışı və ölkəmizdə incəsənətin inkişafı ilə bağlı bir sıra məsələlər haqqında bizim qısa müzakirələr şəklində görüşlərimiz olacaq. Bu məlum epidemiyanın, pandemiyanın yaranması ilə, yayılması ilə əlaqədardır. Və artıq biz yeni iş rejimində çalışmağa məcburuq. Ona görə də hesab edirik ki, evdə qal, qalib gəl kampaniyası adı altında biz yeni bir istiqamətlə tanış ola biləcəyik öz fəaliyyətimizdə. Bu günləri biz ümumi incəsənət haqqında məlumat vermək istəyərdik. Yəqin ki, bir çox bizim izləyicilərimiz bu məlumatları bilirlər. Onlar üçün yeni məlumatlar olmayacaq, amma düşünürəm ki, biz ümumiyyətlə bu müzakirələri bir məzmun şəklində aparsaq, onun əvvəli və sonu olmalıdır və buna görə də biz ilk öncə incəsənət anlayışından başlayırıq. İncəsənət insan hisslərini təsvir edən vasitədir. Həmçinin istənilən fəaliyyət sahəsində insanın göstərdiyi yüksək bacarıq və məharət nəzərdə tutulur. İnsan mədəniyyətinin tərkib hissəsi kimi və incəsənət də ictimai şüurun bir formasıdır. İctimai şüurun bir neçə formaları var. Onlardan biri də incəsənətdir. Bəşəriyyətin mənəvi mədəniyyətinin tərkib hissəsidir və praktik mənəvi qavramın spesifik növüdür. Gerçəkliyin bədii əksi kimi görmə obrazlarda təsvir incəsənət, səs obrazlarında musiqi, sözdə ədəbiyyat, həmçinin incəsənətin müəyyən növlərində sintez, teatr, kino kimi də müəyyən olunur. İncəsənət dinləyici və tamaşaçıya informasiyanın qrafika, musiqi, rəqs, söz şəklində çatdırılmasından ibarətdir və bu bir çatdırma ustalığıdır. İncəsənət insanın mədəni fəaliyyətinə aid olduğundan onun kökü insanlar arasında kommunikasiyanın yarandığı dövrlərə qədər gedib çıxır. Sonralar inkişaf nəticəsində o sərbəst mədəni estetik prosesə çevrilərək sırf dillə, özünün bədii dili ilə bağlı olur. Nəyin incəsənət adlandırılması bu və ya digər cəmiyyətin inkişaf dövründə malik olduğu estetik norma və dəyərləndirmə dərəcəsindən asılıdır. İncəsənətin növləri məqsədə uyğun şəkildə təsnifləndirilmişdir. İncəsənətin bir neçə növləri onun maddi ehtiyaclarını təmin edir. Sənətin bütün növləri tibbi, tibb, əkinçilik, mədəniyyət, gimnastika və bütün bunların hamısı bədii incəsənət sahəsində asudə bir vaxt üçündür. Musiqi, rəqs, poeziya, incəsənətin bəzi növləri isə xüsusi utilitar vəzifələri ilə bağlıdır. İncəsənət əsərlərinin yaradıcıları rəssamlar kimi tədricən üzə çıxmışlar. Əvvəl onların fəaliyyəti müxtəlif əşyaların, istehsalçıların əməyindən seçilmirdi. Məsələn, o gildən hazırlanan qab vacib təsərrüfat əşyalarından biri idi və o yarandığı gündən o sənət əsərinə dönərək gözəllik təsəvvürünü yaratmağa başlamışdı. İncəsənətin əsas növləri rəngkarlıqdır, qrafikadır, heykəltaraşlıqdır, memarlıqdır. Yəni, burada biz sırf təsviri sənəti nəzərdə tuturuz. Təsviri sənət dedikdə nə nəzərdə tutulur? Daha biz konkretləşdirsək, ümumi incəsənət kontekstindən ayrılsaq. Təsvir sözü ümumiyyətlə ərəb mənşəli bir sözdür və bu incəsənətin ayrıca xüsusi bir növüdür. Xalq arasında incəsənət sözünün mənası bacarıq, ustalıq mənasını ifadə edir. Təsviri sənət hər hansı bir əşyanı fəzada düzgün qeyd etmək və yaxud fikrindən keçəni təsvir etmək bacarığıdır. Təsviri sənət deyəndə insanın bədii yaradıcılığı nəzərdə tutulur. Təsviri sənətə daxildir rəsim, qrafika, boyaçarlıq, rəngkarlıq, dekorativ tətbiqi sənət, bəzən də memarlıq. Rəsm təsviri sənətinin əsasını təşkil edir. Rəssam müəyyən tablonu çəkərkən əşyaların formasını, həcmini, mühitdə mövqeyini rəsm dilində əks etdirir. Təsviri sənətin ən qədim nümunələri arasında eramızdan əvvəl 8-5-ci əsrlərdən qalmış Qobustan qaya təsvirləri, Kəlbəcər rayonunun Zalxa gölü ətrafında Ay Çınqılı və Pəri Çınqılı dağlarındakı Tunç dövrünün başlanğıcında, eramızdan əvvəl bu 3-cü minilliyə aid rəsimlər, Ordubad şəhərindən şimalda Cəmiqaya dağlarındakı qayaüstü təsvirlər müstəsna əhəmiyyətə malikdir. Qobustan Böyük Dağ, Kiçik Dağ, Cınqır Dağ, Şonqar Dağ və digər qayalarda həkk olunmuş rəsimlərdə
orada yaşamış qədim insanların həyat tərzi, məişəti, əməyi ilə əlaqədar təsvirlər xüsusi maraq doğurur. Bunu da deyə bilərəm ki, bu təsvirlər qədim mağara təsvirləri və qayaüstü təsvirlər özlərinin insan cəmiyyətinin inkişafı ilə əlaqədar özünün formasına, çəkildiyi yerinə, təsvir metodlarına görə də bir-birindən fərqlənir. Məsələn, Altamir mağarasında, İspaniyadakı Altamir mağarasında qədim yəni divar rəsimlərini görmək üçün siz bir neçə belə irəliyə doğru mağaraların içərilərinə doğru getməlisiniz. Amma bir müqayisə üçün də deyə bilərik ki, Qobustan, Azərbaycanın Qobustan ərazisində tapılan həmin o qayaüstü təsvirlər artıq insanların daha az gedə biləcəyi və dağların artıq yüksək hissəsində yer almış məkanlarda bir növ əl çatmaz yerlərdə, o vaxtki insanlar üçün əl çatmaz olan yerlərdə təsvir olunmuşdur. Bunların arasında da belə bir fərqlər var. İncəsənət haqqında biz danışarkən qədim qayaüstü təsvirlərindən danışdıq. Rəngkarlıq incəsənətin əsas janrların növlərindən biridir. Bu rəngkarlıq sənəti deyəndə nəyi nəzərdə tutulur? Burada fərqlənir. Rəngkarlıq, qrafika, heykəltaraşlıq, dekorativ tətbiqi sənət. Bunları bir-birindən biz ayırmalıyıq. Çünki bunlar incəsənətin ayrı-ayrı belə deyim, növləri kimi ortaya çıxır. Yəni, daha doğrusu təsviri sənəti. Rəngkarlıq sənəti yağlı boya texnikası ilə deməli, işlənir. Yağlı boya texnikası hələ qədim zamanlardan məlum olubdur. Taxta heykəltaraşlığının boyama prosesi ilə bağlı, heykəltaraşlığının boyanması prosesi ilə bağlıdır. Müasir dövrdə bu texnikanın çiçəklənməsi və inkişafı ümumi incəsənətə böyük təsir göstərmişdir. İncəsənətin başqa növlərindən biri də təsviri, deməli, sənətin başqa növlərindən biri də qrafikadır. Qrafika burada daha çox texniki üsullarla işlənmiş sənət əsəridir. Yunanca qrafika rəsm sözündən götürülüb və özünün həm materiallarına, həm də deməli, icra texnikasına görə, eyni zamanda icra olunduğu materiala görə rəngkarlıqdan fərqlənir. İncəsənətin başqa növlərindən biri də heykəltaraşlıqdır. Heykəltaraşlıq deməli, təsviri sənətin insan və ya hər hansı bir təsvir obyekti kimi təsviri biçimli formada verilməsini özündə göstərir. Həcimli, daha çox əsasən heykəltaraşlıq iki növ ayrılır. Həcimli və dairəvi heykəltaraşlıq. Bunlar relyef, barelyef, qarelyef şəklində bizim qabağımıza çıxır. Və sonuncu, deməli, deyə bilərik ki, incəsənət dekorativ tətbiqi sənətdir. Dekorativ tətbiqi sənət növlərinə biz Azərbaycanda digər başqa, deməli, incəsənətin digər başqa növlərinə nisbətən daha çox rast gəlirik. Və bunlar öz kökə etibarilə lap qədimlərə qədər gedib çıxır. Biz beləliklə bu günləri incəsənət, onun anlayışı, deməli, növləri, janrları haqqında, ayrı-ayrı haqqında da danışdıq və hesab edirəm ki, bu qısa girişdən sonra biz növbəti dərslərimizdə incəsənət haqqında daha dərindən, mühazirələrimizdə daha doğrusu, daha geniş məlumat verə bilərik.